Ohho. Yaradan Rəbbinin adı ilə oxu. Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli 114 TV-nin izləyiciləri. Hər birinizi oxu verilişində xoş gördük. Biz bu gün Kəufər surəsinin izahını sizə təqdim edəcəyik. Ayələrinin sayı 3. Nuzul baxımından Məkkədə nazil olmuşdu. Keçirək Kəufər surəsinin izahına. Sūratul Kautsar. Burada surenin adı yerləşir. Bismillahir Rahmanirrahim. Həmşəki kimi Bismillah. Burada Allah gəlməsi. İncə, ra qalın, hə, hər ikisi hə boğazda oxunur. Hər iki ra qalın oxunur. İnna a'tayna kal-kavsər. İnna kəlməsində görürsüz dalğavari mədd. Bu munfəsil mədd deməkdir. Həm 2 hərəkə, həm də 4 və 5 hərəkə uzadla bilər. A'tayna kal kəlməsində ayn hərfi boğazda, ta hərfi qalın, y hərfi lindi burda, yumşaq oxunur. Y hərfi, yəni y hərfinin üzərində biz sakin görərisə o zaman y hərfi yumşaq oxunacaq. Yenə burda k kə birləşilir. Kausara lam hərfinə a'taynakal və burada da nə kiçik əliflə yazılıb. Diqqət edirsinizsə kiçik əlifdən istifadə olunub. th hərfi pəltəyi olaraq oxunur. R hərfi isə qalın oxunur. Yenə burada R hərfi Ka və thara dedikdə de, biz e, keçid edərisə burada Ka thara oxunacaq, amma dayanırıqsa sakinə çevrilməlidir. Fasalli lirabbika wan har. Hər iki kəlmə Fasalli lirabbika. Burada eee Fasalli də olan li qısa Rabbikədə olan kə də qısa oxunacaqdır. Fasallikalməsində sa təhrifi qalın, le rabbikə də ra hərfi qalın tələffüz olunur. Wan har kəlməsində isə h hərfi boğazda oxunur, ra hərfi də qalın oxunur. Burada diqqət edirsinizsə, ra hərfi sakindir və qalın oxunur. Ra hərfinin sakin olması özündən öncə gələn bax burada ə səsinə bağlıdır. Əgər burada özündən əvvəl ə səsi, yəni fətə ə səsi gəlibsə, r hərfi qalın oxunacaq. İn nəşani əkə huval əbtər. İn nə burada innə qısa hərəkəti üzərində şəni əkə huval. Yenə şani əkə də kənə uzatmayacaq. Diqqətli olun. Huval Abtar yenə burada birləştirici həmzədən istifadə olunub. Huval yenə ə, oxunmayacaq burada və vav hərfi də burada ə, deməli dodaq qonca şəkilə oxunacaq. Abtaru Abtar vakf edərsə b hərfi qəlgələ, r hərfi yenə qalın oxunacaq. Niyə? Çünki r hərfindən öncə burada fətə ə səsi gəlmishdir. Bu da

اعطيناك الكوثر فصل لربك وانحر ان شانئك هو الابتر صدق <applause> الله العلي العظيم